İrəmin 25 min manası ilə nə maşın ala bilərəm taksi üçün? Taksilər haqqında çox geniş bir plan proqramı hazırdır. Siz gedib alarsınız qara maşın, qanun çıxar ki ağ maşın. Siz gedib alarsınız cip, qanun çıxar ki heç bir. Bu gün kütlələr sürətlə taksiə pul verir. Bu çox qısa zamanda olacaq. Yəni bu standarta gələcək və bu deyənə deyirəm. Demirlər ki, hazırdır. <coughs> Deməli bir qardaş yazıb ki, 2025 min manası nə maşın ala bilərəm taksi üçün? Qardaş ürək qoyub, sənədə ürək burdan qardaş. Çox sağ ol. Bu qardaşın sualını əslində mən video çəkməyəcədim. Amma dövlət proqramı olacaq. Bunu müxtəlif ola bilər yerli nəqliyyat nazirliyi, ola bilər nəqliyyat na nazirliyi, ola bilər iqtisadi inkişaf nazirliyi. Bilmirəm kim tərəfindən bildiriləcək bu proqram. Taksiçilər haqqında çox geniş bir plan proqramı hazırdır. Amma bu hələ ki açıqlanmır mətbuata tam detallı. Burda nəyə görə mən bu qardaş üçün bunu çəkirəm? Ona görə çəkirəm ki, birincincə səbir elə və digər sənin kimi taksi üçün işləmək istəyən qardaşlar. Niyə? Siz bu gün gedərsiz bir maşın alarsınız, sabah qanun çıxar ki, məsələn deyirəm, siz almışsınız 2015, qanun çıxar ki, 2016-dan aşağı olan maşınları götürmürük. Siz gedib alarsınız qara maşın, qanun çıxar ki, ağ maşın. Siz gedib alarsınız jeep qanun çıxar ki heç pek. Yəni o qanun haqqında, o layihə haqqında mən də xəbərsizəm. O detalları mən də bilmirəm, amma onu bilirəm ki, qısa bir zamanda bu çıxacaq qardaş. Sən bu gündən maşına tərəf yönəlsən, ola bilər ki, bu sənə maddi cəhtdən ciddi xərarət etirsin. İkinci bir məsələ. Ola bilər ki, dövlət bəzi şirkətlərə, özəl sahibkarlara deyər ki, maşın alın verin cəmiata, park qurun, qaraj qurun və sairə eləyin. Bu da ola bilər də biznesdir, ticarətdir. Yəni dünya hər yanda belədir taksi parkları var, taksi qarajları var, kol senterlər var və sair. Və o zaman ola bilər bir dənə şirkət çıxar 100 dənə maşın alır. Və sizə deyər ki, mənim şərtim budur. Maşını məndən götürsənsə, məsələn, günü 30 manat, 20 manat, bir günə də qiymət nə olacaq? 50 manat. Və sən Novelino 26000 manat, 25000 manat, 22000 manat sənin cibində qala bilər. O블ər çox belə səliqəli şərtlər olsun. Baxasan ki, nə pulu məncimdə saxlayıb da niyə gedim alın. Ona görə gözəl qardaş, sən və səndən kimi taksi sürücüləri, qanun, layihəsimi deyim, plan proqramımı deyim, hər nə isə, o tam açıqlanmayana qədər bu gün kütləvi sürətlə taksiya pul verməyin. Bu çox qısa zamanda olacaq. Yəni bu standarta gələcək və bu, deyəndə deyirəm, demək olar ki, hazırdır. Sadəcə müəyyən proseslərdən keçməlidir. O proseslər gözlənir. Ola bilər içində bəz dəyişən olsun, ola bilər qismən icra olunsun, daxil yoxdur. Axırı ki, yenə də orada bir meyarlar olacaq ki, o taksiya təsir eləyəcək. Və salam bu qədər. Dedim bəlkə səyin köməyi ilə dəydim. Sağ olun.